Deməli belə. Əziz izləyicilər, baxın. Dayanma qadağandı, nişan görürsünüz, maşınlar dayanıb. Kazım Kazımzadə. Bu nəqliyyat agentliyi yaxşı niyə gəlib bura bir əncam çəkmir? Bax niyə gəlib bir dənə əncam çəkmir? Bax nəqliyyat agentliyi. Bakı nəqliyyat agentliyi. Gəl çək də bunları. Lazım olan yerləri çəkmirsən, ancaq vay vay ola biri saxlaya şəhərin qırağında bir yerdə. Baxın da baxın, bax Kazım Kazımzadə bax. Görürsüz? Nə vaxt mən burayla gedirəm? Zülm. Ancaq zülm. Baba sağda, solda maşındamız. Baxın. Qadağan olunmuş yerdə maşın çoxdur. Baxın da baxın. Bax nəqliyyat agentliyi. Niyə gəlib çəkmirsən? Gəl çək də. Amma mənə 5 dənə baxıram ki, şey göndərmisən. Nədir? 20 manatdan. Göndərmisən ki, gör saxlamışam bəzi yerdə kamera məni tutub. Nə narif, nə edib? Gəlib ya özləri çəkib ya kamera çəkib. Baxın da baxın, bax zülm, bax zülm. Bax hara baxır, bax. Gəlsin də bax. Nəqliyyat agentliyi, Bakı nəqliyyat agentliyi niyə gəlib çəkmir? Gəl çək də qardaş bax bunları. Niyə gəlib çəkmirsən bəs? Yaxşı. Kazım Kazımzadə. Valla maşın avar edilmişdi bax. Avar edilmişdi. Avar olmuşdu bax Şirvi. Bax belə zülüm. Bax. Bu kişi də burada axırandı. Yəni maşınlara baxır. Amma halbuki burada saxlamaq olmaz heç. Sağ sol maşın doludur. Nəqliyyat, Bakı Nəqliyyat Agentliyi. Haradasan gəl çək də. Lazım olan yerlərə gəlmirsən, kamera qoymursan. Ancaq şəhərdə kameraları qoymusuz. Nə bilim, 2 dəqiqə bir yerə saxlayırsan, sırada fart məktub gəldi evə. Xeyir ola, gəl çək də buranda. Haradasan? Gəl çək də nəqliyyat agentliyi. Niyə gəlmirsən, çəkmirsən burada? Hara baxırsan ona sən? Kazım Kazımzadə küçəsidir bura. Burada da axıran durub, maşınlara baxır.